Avstraliyada cihazla axtarışlar aparan sakin qızılı rəngdə olan bərk metal tapıb. Tapdığı əşyanı evə aparan David Hall adlı şəxs araşdırmalardan sonra onun qaya parçası olduğu müəyyən edib. Sakinin ehtimalına görə daşın üzərindəki qızılı rəng qaya parçasının tərkibində qızıl olduğunu deməyə əsas verir. Qızılı daşdan ayırmaq üçün səy göstərən şəxs buna nail ola bilməyib. Ardınca o mütəxəssislərə müraciət edib. Araşdırmalar nəticəsində məlum olub ki, əslində daş qızıldan da dəyərli olan göy cismidir. 4,6 milyard yaşı olan göy cisminin ağırlığı 17 kiloqramdır. Elm adamları daşla bağlı araşdırmaları davam etdirir. Bakı-Sumqayıt yolunda yol qəzası olub. Qala TV-nin məlumatına görə hadisə yolun 15-ci kilometrliyində qeydə alınıb. Tatra markalı yük avtomobili yolun kənarında dayanmış yol patrol xidməti avtomobilinə çırpılıb. Hadisə nəticəsində ölən və yaralananlar olmasa da, avtomobillərə ciddi ziyan dəyib. Dövlət Yol Polisi İdarəsindən bildirilib ki, qəzaya səbəb yük avtomobilinin əyləc sisteminin işləməməsi olub. Əlavə məlumat veriləcək.